Bir daha hamınızı hoş görürüz, cezmetenlerimiz. Verilişimizin son bölümündeyiz. Bir veya iki telefonu da belki kabul edebildik. Yani bir neçə telefonu almağa çalışacağız. Ama aynı zamanda ben bugün sadece bilirim bayram havasıdır. Çox adamlar oturup evinde veya qonaqlığa gedib qonaq kabul edirlər. Ola bilsin ki danışığa veya bu bəhslərə o zaman o kadar da belki yer yoktur. Onun için biz çalıştık ki çok kısa eləyək ama derdimiz var danışmalıyıq. Yani bir saat nəzərdə tutmuşduq, biraz uzun oldu ama Urmiya Gölü'nün qurudulması bu il eğer ayağa kalkmasaq İran rejimi için bir netice verecek. Yani göl quruyandan sonra da deyəcəklər ki boş verin da bunu necat vermek mümkün değil. O ki indi bu il bunun zamanıdır, indi bunun zamanıdır. Etirazlar bir çox şəhərlərdə hazırlanıbdır. Millet etiraz olarak hamı ayın 13-də çölə çıxacaq ve bazı yerde şuarlar da verilecek. Ve bizim de isteğimiz, arzumuz budur ki, həmvətənlərimiz dərhal o şuarlardan, o danışıqlardan, toplantılardan video götürülsün. Özellikle yani mümkün kadar adamların sifəti görsənmədən hatta video götürülsün ki biz bunu dünyaya da yayabilək. Her yere yayılacak ve bu etirazlar olduqca səsi de çıxacak. Onun için bize gelen e-maillerden xahiş edirəm. Mesela Rus dilinde e-mail yazılıb biz oxuya bilmirik. Tofiq Bey mümkün olursa Tofiq Bey'den, Vahid Bey'den ve o biri dostlarımızdan Afgan mümkün olursa bize öz dilimizde, biqana dilinde biz ben bilmirəm, hiç biz marağım da yoxdur. Öz dilimizde yazın xahiş edirəm. Təbrizdən telefonumuzu kabul edin, sonra qayda o biri telefonlara. Buyurun lütfen. Təbrizdən buyurun. Bəli, Təbrizdən buyurun. Buyurun sizi. Buyurun. Noruz bayramınız mübarək olsun. Sağ olun. Siz dəxt edersiniz, Urum Gölü'ndə bir... Alo. Bəli, buyurun. Selam aleyküm. Selam buyurun. Sessiz eşidirəm, buyurun. Eşidir. Siz dəxt edərdə dediniz ne olacak? Gəlir. Siz dəxt edərdə ne olacak dediniz? Televizyondan qulaq asmayın da lütfen telefonla danışın. Buyurun. Siz dəfədər günü tamam Azərbaycanlılara istəyim buydu ki, şəri məsələdən vacib bilsinlər, gəlsinlər El Gölünə, Eynalı dağına ya Azərbaycan xiyabanına. Hər harada Babaş qalasında, hər Azərbaycan, Həmədanın Nuşucan qalasında, hər harasında, Sayın qalasında, Sultaniyə qalasında, hər harada Azərbaycanlıdır. Özüm təxr edir ki, Azərbaycanlıyam. Urum Gölünə gərək göz yaşı yağdırsın ki, mən Azərbaycanlıyam. Urum Gölünə özünü bildirmək lazımdır. Bəli, etiraz eləmək lazımdır. Doğrudur. Mən etiraz eləyirəm. Çox sağ olun. Sizə də ömür və sizin öz yar yoldaşlarınızda və bu Gülnaz TV-ni ki, zəhmət çəkirsiniz. Biz Azərbaycanlıya göndərsiniz. Çox-çox təşəkkür edirik. Məmnuniyyətinə xudafizlik edirəm. Və o bir vətəndaşlara telefonu az edilirsin. Çok sağ olun. Çok teşekkür ederim. Sağ olun telefonunuzdan. Her bu il təzə başlayır. Farslarda bir atasözü var. Sal iki nikust o Farsı beynəlmiləli dildə çox danışdıq qayda özü. Yaxşı il baharından bəlli olar. O onların bir sözüdür. Elə bu bütün dünya için yaxşı bir sözdür. Fərq eləməz indi onlar deyibsə atasözüdür. Elə bizim için de yaxşı bir sözdür. Bu il bahar bayramının ərəfəsindəyik. İndidən bayram ərəfəsində o dostlar için, həmvətənlərimiz için il başlandığı zaman Urmiya Gölünün nəcatına fikirləşiblər, sağ olsunlar biz deyirik. İndidən Urmiya Gölünün nəcatı üçün piketler hazırlayırlar, sağ olsunlar. Və əgər bu il 13 fərvərdin veya təbiət günü yaxşı bir toplantılara biz şahid ola bilsək, ki əminəm ki olacağıq, devamı gələcək. Nə olursa olsun bu bizim son ilimiz olduğu üçün bir çox
planlar hazırlanmalıdır. Mən verilişimizin əvvəlində dediyim kimi, yenə deyirəm. Vətən əldən gedir. Nə əlimizdən gəlirsə fikirləşməliyik. Yeri gəlirsə, zamanı gəlirsə, o səddləri zorla, o bəndləri zorla açmaq lazımdır. Yəni, Urmiya gölünü nəcat vermək üçün son ilimiz bunu bizdən tələb eləyir. Əlimizdən nə imkanımız var istifadə eləməliyik. Hər kəsin ağlına nə gəlir, heç olmasa onu bir, necə deyərlər, fikirləşməlidir və əgər məntiqidirsə, məsləhətdirsə eləməlidir. Urmiya gölü əldən gedəndən sonra, biz də əfsus eləməyək ki, keşkə o işi görəydik, keşkə bu işi görəydik, keşkə elə eləyədik, belə eləyədik. Bütün dünyanın nəzərini Urmiya gölünə çəkmək üçün xaricdəkilərin də özümüzün, bizim də boynumuzda bir vəzifəmiz vardır, xaricdəkilərin. Aprilin axırında Brüksel'de iki dakların toplantısı olacaq. Yəqin ki, orada da böyük bir təzahürat da qoymaq olacaq. Urmiya gölünün nəcatı üçün. Devamlı olarak bütün şəhərlərdə təzahüratların olması, xaricdən mən deyirim hələ Avropada da, lazımdır, vacibdir. Bu göl gözümüzün qabağında dövlətin əli ilə qurudulur. Ora gedən suların hamısının qapısını, qarşısını kəsiblər, yolunu kəsiblər. Bu ildə biz bir iş görməsək, məncə artıq da gələn ildən özümüz deyib özümüz eşitməyə məcbur olacaq. Azərbaycanın düşmanları və Azərbaycanın dostları bu ilə çox göz dikib hər iki tərəf. Bir iddəsi deyir ki, keşkə bir şey olmasın, qutarsın. Bir iddəsi deyir ki, qoymayaq bu il, bu göl qurusun. Hansı müvəffəq olacaq ilin axırında bəlli olar. Təbrizdən buyurun, eşidirik sizi. Təbrizdən bəlli. Təbrizdən buyurun. Alo. Təbrizdən buyurun, lütfən. Bəli, kəsildi Təbrizdən olan telefonumuz. Mən bilim, Norveçdən də olan bir telefonumuz kəsildi. İnşallah ki, bizim tərəfdən olmadı. Amma gördüm, Norveç yazılmışdı, kəsildi. Amma mənə elə gəlir ki, bizim tərəfdən deyil. Yəni, bu telefonlar ki, indi görürüm, 5-6-sı xəttədir. Biz alana qədər kəsilir. Hər halda, buyurun, bir telefonumuzu da Təbrizdən qəbul eləyək. Eşidirəm, buyurun. Təbrizdən olan yenə də kəsildi. Buyurun, bir daha imtihan eləyəcəyik. Ola bilsin, bir və ya iki demişdim, telefon qəbul eləyə bilək. Sürətlə onlara qayıda bilsək, yaxşı olacaq. Amma eyni zamanda, icazə verin mən, e-maillərdən gələn dostlarımızdan bir çoxu ki deyir, mümkün olsa siz təbliğ eləyin, qoymayın bu. Bizim əlimizdən gələn budur, əziz dostumuz. Biz içəridə olan hadisələri yaymağa vəzifəliyik, özümüzə bu vəzifəni təyin eləmişik. O işi də əlimizdən gələn eləyirik. Biz gəlib Təbrizdə təzahürat eləyə bilmərik. Eləyə bilsəydik, onu da eləyərik. Amma əlimizdən gələn deyil. Təbrizdəki Təbrizdə, Urmiyadakı Urmiyada, Ərdəbildəki Ərdəbildə, bütün şəhərlərdəki öz yerlərində, xaricdəkilər öz yerlərində, hərəmiz öz boynumuza düşən vəzifəni eləməliyik, görməliyik. Onun üçün siz də Təbrizdə, Urmiyada, Zəngənda, şəhərlərdə, buyurun Urmiyadan, Təbrizdən bir də eşidək, əlinizdən gələni edin. Təbrizdən, gördünüz, yenə də kəsildi. Mənə elə gəlir ki, bizim müşkülümüz bundan da biraz... Bəli, Əhərdən olan kəsildi, Tehrandan olan kəsildi. Mən görürəm ki, bu telefonlar kəsilir. Nəysə, telefon var, amma kəsir. Amma Əcəbşirdən eşidək. Buyurun, Əcəbşirdən eşidirik sizi. Əcəbşirdən zəng açmışam. Əcəbşirdən buyurun, eşidirik sizi. Əcəbşirdən zəng açmışam. Tamam, Azərbaycan əhlinə deyən dərsdir axı.
Buyur. Bastı sıkın eşiğe, yoğulduk kulağın halinde. Asir olduk, bastı. Bastınızdı. Menden helali. Çok teşekkür ederim. Əcəbşirdən eşittik. Sağ olun. Deməli, bizim tərəfdən deyil, çünkü bəzi telefonlarda heç kəsinti olmur. Bəzilərində olursa, demək bu içərdəndir, İran tərəfindəndir. Amma bir dənə o Norveç, elə bil, şahit bizim tərəfdən bəlkə səhv oldu ya olmadı, bilmirəm. Amma o biri telefonlar ki kəsilir, hamısını mən görürüm, yazısı İrandandır. İçərdən olanlardır. Tehrandan bir telefon daha qəbul edək. Tehrandan buyurun. Bəli, Tehrandan buyurun. Bəli, buyurun. Tehran. Alo. Bəli, buyurun. Bəli. Tehrandan olan telefonumuz kəsildi. Telefonlarımızda müşkül var. Mən fikir edirəm ki, indi onsuz da vaxtımızdan keçibdir. Amma bəlkə də Urmiya ilə bağlı mahnılar, musiqi və söz söhbətlər devam edəcək. Təbrizdən son telefonumuzu qəbul edək olursa. Buyurun lütfən. Təbrizdən buyurun. Salam Obad bəy. Salamlar, xoş gördük. Buyurun. Vaxtınız xeyir. Hər vaxtınız xeyir. Sizə və bütün Azərbaycan millətinə salamımı və bu il bayramı ərəfəsində təbrikimi yetirirəm. Sağ olun. Bir sözümək istəyirəm. Buyurun. O federalçı qardaşlar ki, İllər boyu bu istiqalın qabağında salıblar. O kadar demək istəyirəm ki, bu o qəziyyə deyil. Bu ölüm dili daha vaxtıdır. Bəli. Ya bir haqqımızı alacağıq. Qoymayacaq Azərbaycan məhv ola. Ya da bir yolluq elə biz də torparımızın bahanını məhv olub getməliyik. Bəli. Əgər də istəyirdim o bayrağı bu söz deyirsən, bir də Azərbaycan xalqından. Bunu istəyirəm ki, o qardaşlar ki, zəhvırırlar, çox deməsinlər ki, belə zindana tutulurlar, asırlar, kəsirlər. Nə axa bilərlər, nə kitə bilərlər. Bəli, elə bir şey yoxdur o qədər. Və yəni, sıram, aparırlar bir hətta, onun gün kinsitir götürürlər. Onunla adam ölməz. Bəli. Əgər biz vətənimiz istəyirik, gərək elə gedib, iklatda qalmağın da, tutulmağın da hamısın qatlaşaq. Bəli. Yoxsa İstanbul'da oturur evimizdə, deyək ağda, heç biz Türk dəyirik, Azərbaycan dəyirik, qoy Azərbaycanın başında onun gəlir gəlsin. Bəli. Doğru. Məndən bu qədər ubalı. Çox sağ olun. Təbrizdən bir telefon daha qəbul edək. Təbrizdən buyurun. Alo. Bəli, buyurun lütfən. Danışa bilərəm. Buyurun, danışa bilərsiniz. Deyirəm ki, Dəryaçay Rizayə Urumiyyə çox mənfəətli, gözəl bir dəryadır ki, dünyada hələ yerdə yoxdur. Bəli. Yəni, karşınaslar deyiblər, ha? Bəli. İnşallah ki, o şey, yayda zatda dolar da. Ümidimiz var ki, dolar inşallah. Etiraz eləməsəz, dolmayacaq, quruyacaq. Dövlət onu qurudur özəliyinin. Bu inşallah işi deyil. Onu da Allahın boynuna yıxmayaq. Mən təşəkkür edirəm telefonu eləyibsiz. Amma millət qalxıb etiraz eləməlidir gölün quruması. Yoxsa quruyacaq. Buyurun, buyurun. Bəli. Ayı Əhməd Beydi da. Bəli, bəli. Mən özümüm danışırsınız. Buyurun. Öz üstə Əhməd. Bəli. Özümüm danışırsınız. Buyurun lütfən. İnşallah, valla ümidimiz həqiqə var ki, çox gözəl. Televizyondan qulaq asmayın da lütfən. Nəyə qulaq görəsən ona? Bir dənə bir zahid çarə yoxdur ki, şey ola, dolabı dərya. Bəli, çox təşəkkür edirəm. Rahid çarə. Çarə yolu nədir? Tehrandan eşidəcək çarə yoludur ki, Urmiyanın gölünün suyu havada deyil ki, Urmiya gölünə su gedirdi, kəsiblər ayrı yerdə saxlayırlar. Dövlət gərək o suları aça, gedə Urmiya gölünə. Su vardı, dövlət qoymur gedə. Tehrandan buyurun lütfən. Buyurun Tehrandan. Alo. Bəli, buyurun lütfən. Salam Əhməd bəy. Salamlar, buyurun. Yorulmayalım. Çox sağ olun. Əhməd bəy, valla bizim bu batımızdan gedib de yol eləmələdi. Yolu ilə bizim gəlib yığındılarda bir yerdə olmağımız. Bəli. Şüar verməyimiz və çuların yolunu açmaq. Bəli. Ayrı çarəmiz yoxdur və deyərlə sonu budur. Və bilmirəm, bizim başımıza nə gətirəcəklər ki, biz xiyabana gələcək, biz etiraz edəcək. Məndən bu qədər. Çox təşəkkür edirəm. Sağ olun, çox da düz dediniz. Allah Allah abi. Bu vaxtda millət bilir, deyə sual edər.
Uçurdan başlar, başlar, hamısı ucuzdan. Koşa çaydan. Koşa mərzikdə, hamısı bilmir. Yavaş yavaş. Bəli. Siz elə bil ki, Qoşa çaydansınız da, siz danışanda elə bil biz efirdə deyildiniz, bir qismətini eşitdiniz. Dediniz ki, eşitdik, dediniz ki, bir də məriz olubdu bu Urmiyanın gölünün qurumasında. Bəli, bəli. Bəli, uşaqlarımızın başları qaşınır. Urmu gölündən var düzdür, şəhərin uşaqların başı qaşınır, hamısı oradan da. Bəli. Etiraza çıxacaqsınız o ayın 13-də. İnşallah, inşallah. İnşallah. Sağ olun, təşəkkür edirəm. Şəbistlərdən də bir telefon. İndiki biz istəyirik qutaraq Şəbistlərdən. Buyurun lütfən. Telefonlar indi kəsilmir elə bil. Şəbistlərdən buyurun. Bəli, buyurun. Alo. Bəli, buyurun. Alo. Şəbistlərdən eşidirik sizi. Lütfən televizyondan qulaq asmayın, telefonla danışın. Buyurun. Yorulmayaq, sobar bəy. Çox sağ olun. Alo. Bəli, buyurun. Səsim gəlir, sobar bəy. Səsiz gəlir, buyurun lütfən. Telefonla danışın lütfən, telefonla. Oval Bey, bağışına Urmi Gölü hakkında bir danışmak istedim. Buyurun. Biz devrede o şuralarda ben dedim, sözümü kişiye istiremeliyim, ben telefonum bir zaman kesilir. Devrede o şuralardan, dehyarlardan dedim bir zaman olsa itiraz edersinler o Urmi Gölü'ne göre hamısı. Fermandariye name yazma onen, şehirdariye her yere. Göre oranı nezir nezir verebildi o. Çok teşekkürler. Etiraz da bir. O var ve bir de o etiraz günleri demiştiniz. O da bir de diyersiniz biz burada bula. Ayın 13'üdü. Fərverdinin 13'ü siz dəhb edər təbiyyat günü. Parklara ki millet yığışır, el orada etiraz da olunacaq. Bu cür faallar onu deyirlər. Mən demiyorum. Amma orada işleyenlere yorulmayasız deyirəm. Çok sağ olun. Teşekkür ederim. Tehran'dan bir telefon daha kabul edelim. Tehran'dan. Alo, selam. Hoş gördük sizi, buyurun. Kurbanım, uvalı ben. Sorulmuyoruz. Çok sağ olun. Ben de bir nezerim vardı, onu söylemek istedim. Deyim ki böyle. Buyurun. Urmiya Gölü'ne kurtarış yolu, bütün milletimiz ayağa kalkması yoludur. Ben. Ana, uşaq, bacı, kardeş, hamımız el ele verip, Urmiya Gölü'nün kurban faşistleri aleyhine bir ses olmalıyız. Bu il tezahüratlar gerek sönülmeye. O zaman zamanızdan ki Urmiya Gölü'ne bir çare kılınsın. Her attım ki Azerbaycan Milli Cübhesi, İrəli getsə, faşistler bir addım geri təkil edirlər. Son gücümüzlə Urmiya Gölün qurumağın əlohinə yıxdırlarım. Nə türlüdür ki, Sarmaldan İsfahana, Uzistandan Rəfəncanıya, Rəfəncana, Kokuliyədən başqa faş bölgələrinə, Kuzeydan Finlana su təkirlər. Faşistler uşaqları onların qırağında oturub, öz keyfinə baxsınlar. Amma Urmiya Gölün qabağında 35 dənə səhv vururlar ki, onu qurutsunlar. Ah, orada bu Urmu Gölü quruyandan sonra orada bağ mənim nə dərdimə deyildi. Heç də canımızdan qorxmamalıyıq. İnsan bir sər dünyaya gəlibdi, bir sər də dünyadan gedirdi. Nə yaxşı olur ki, bu vətən yolunda olsun. Məndən bu qədər. Əhməd Ovalı Bəyə söz olmasa mən də çox təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Tehrandan bir telefon daha qəbul edək. Tehrandan buyurun, eşidirik sizi. Buyurun. Salam. Yorulmuyor. Sağ olun, buyurun lütfen. İstedim bu Urmiya Gölü'nün kurumağının hakkında danışalım. Buyurun. Ve istedim onu diyen bir şey, bütün Azerbaycan halkı, bütün İran halkı ve bu gölün kurumağının hakkında yürek yananlar ve göz yaşı dökenler gerek için kıyabanlara, parçalara ve tedarik edilir. Çünkü bizim fakat bir yolumuz kalır ve çare yolu daha yoktur. Bəcələ biz bu tezahüratlarla sözlerimizi devletin qulağına çatdıraq ve eləyə bilər ki, bu qurumağın qabağını alaq. İnşallah bu 91-ci ildə də biz eləyə bilirik ki, bu gölün də qurumağının qabağını alaq. İnşallah əgər devlet də bir iş görməsə, biz özümüz yerə qabağa düşək və eləyə bilər ki, devletin qarşında durub onların sözlerini daha biz qaytaraq və öz sözümüz yeridək və eləyə bilər ki, inşallah Urmiya Gölünün qurumasının qabağını alaq. Çox təşəkkür edirəm. Sağ olun, Tehrandan zəng elədiniz. Və biz demişdik ki, biraz tez qutaraq, amma görünür, indi telefonlar kəsilmir. Ona görə, yəni, telefon qəbul eləyə bilirik. Mən bir-iki telefon daha da qəbul eləməyə çalışacağım ta qutaraq. Çünki biz bugün
istərdik ki, millətimiz daha çox televizyona eşitdikdən sonra biraz da zaman olsun, millət bir-birinə SMS yazsın, bəlkə bəyaniyələr, elamiyələrin paylanması və ya divar nevisilər duvarları yazmaq, Urmiya Gölünün təzahüratına dəvət, ayın 13-də təbiətə etiraza dəvət, təbiət qoynunda. Hər halda bu üzümüzdə 5 günümüz var. 5 günün içində zaman vardı. Hamıya xəbər verməyə zaman var. Biz də bu 5 gün içində hər hansı ayrı proqramımız olanda da hər gün Urmiya Gölünün piketi haqqında bir 10 dəqiqə, 5 dəqiqə də olsa danışacağıq. İlimizi güclü başlamalıyıq. Urmiya Gölünün nəcat ilidir bu il. Onu biz güclü başlamalıyıq. 13 fərvərdindən başlayır. Bayramlardan dərhal qutardığı zaman biz aktiv, yəni fəal olaraq işə keçmə başlamalıyıq. Və bu günə qədər gələn məlumatlar deyir ki, Urmiyada, Ərdəbildə, Zəngənda və həmçinin Təbrizdə əlbəttə bir çox hazırlıqlar gedir ki, etirazlar olsun. Ayrı şəhərlərdən də olursa bizə yazın, biz onları da elan eləyərik. Əminəm ki, Sulduzdan, Xoydan, Salmastan da xəbər gələcək, Qoşaçaydan da xəbər gələcək, Zəngəndan, Həmədandan, Sarabdan və bir çox Astaradan, Miyana, Mərağa, Mərənd və Sayınqaladan, Bicardan, Qorvədən hər yerdəki Azərbaycanlı var. Urmiya Gölünün nəcatı üçün əl-ələ verməliyik. Təbrizdən bir telefonumuzu daha qəbul edək. Buyurun, Təbrizdən. Təbriz, buyurun. Bəli, buyurun. Buyurun, lütfən. Alo. Bəli, buyurun, lütfən. Ahmet var. Buyurun, eşidirəm sizi, buyurun. Ahmet var. Buyurun. Alo. Bəli, səsiz gəlir, lütfən televiziyondan qulaq asın, min, əziz qardaş. Zəng eləyəndə telefonda eşidin, telefondan da danışın, səsiz gəlir. Çox təşəkkür edirəm. Buyurun. Bəli, mən salam edirəm sizə. Salam xidmət sizə, buyurun. Urmiya dəryasının qurumağına görə danışıram. Bəli. Bu dövlət bizə səs verməyəcək. Biz gələk özümüz, öz içimizin üstündə olaq. Bəli. Siz zəkini təzahürata çıxaq, istəyək Urmiya dəryasından. Bəli. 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 Mən təşəkkür edirəm telefonunuzdan. Yenə də xahişim budur ki, lütfən, lütfən danışanda televiziyondan öz səsinizə qulaq asmayın. Çünki ora gec gəlir səs, sonra siz bir də qayıdıb sözünüzü deyəndə sözünüzün yazısı. CD-dən, Cənab CD-dən, Əhməd bəydən, Cavad bəydən, tamam işləyənlərdən, tamam Azərbaycanlılardan istəyirəm ki, öz gölümüzə nəcət verir. Çox təşəkkürlər. Çox sağ olun, çox minnətdarıq. Bütün televiziyona zəng eləyənlərdən xahişim budur. Lütfən, mən bugün 4-cü dəfədir fikir edirəm, deyirəm. Televiziyonda danışanda, telefonla danışanda televiziyondan səsizə qulaq asmayın. Çünki gec gəlir. Bakıdan bir telefon daha qəbul edək, buyurun. Bəli, Bakıdan buyurun. Alo, salam. Salam, buyurun. Azərbaycan xalqına deyirəm ki, bu vətən bizimdir, qalxın ayağa. Mən şair Mirəli Vəkiloğlunu dəstəkləyirəm və bütün analara qalxın deyirəm. Urmiya Gölünü nicata dəvət edirəm. Çox təşəkkür edirik Bakıdan. Çox sağ olun. Dəyərli Səbinə xanımdır, sağ olun. Sağ olun Səbinə xanım, çox təşəkkür edirik. Biz, deyəsən, yayım otağı icazə vermir biz ayrılaq, amma bəlkə bir və ya iki telefon olarmı qəbuliyə sonra ayrılaq? Oldu. Belədirsə, Təbrizdən bir telefon daha qəbul edək. Buyurun, Təbrizdən. Təbrizdən buyurun, lütfən. Alo, salam. Bəli, salam, buyurun. Salamu aleykum. Bəli, buyurun. Bayramınız da mübarək olsun. Hər vaxtınız xeyir, bayramınız da mübarək. Buyurun. Bayramınız mübarək olsun. Ərz edəyim xidmət sizə ki, mən Təbrizdən zəhv vermişəm. Bəli. Bəli. Yox. Bu Urmiyaya görə zəhv vermişdim. Dəryası Urmiyaya görə. Bəli, bəli. Deyəm, ağamız bu. Mən icazə verim. Yanlığına. Necə oldu? Başa düşmədim. Buyurun. Deyirəm, iyi misal 8 min tümən bu yarana ki, tökübler. Bəli. Bayramlıq tökübdür. Millətin hələ başı qatışıb.
Bəli, bəli. 28 min pul töküb, törənin danasını gitsin mənə verir. Qazanır da. Hələ başı qatıbdır, hə. Bir tümən verir, 5 tümən alır. Bir tümən verir, bəli, 5 tümən alır. 5 tümən alır, hələ millətin başı qatışıbdır ki, məsələn, 28 min pul töküb. Təbrizdə, mən özüm Təbrizdə 13-ündə çıxacaqsınız. 13-ündə mən çıxacaq. Bəli. Niyə çıxmıram? Söz verin ki... Deyirəm ya, zəvirdim deyəm ki... Sağ olun, bəli. Bu hələ millət başı qaçıb yaranıya, yarana gözdürlər. Bəli, bəli. 28 min tümən küçələrdə hamı hay salıb mənə 28 min Əhmədi Necəf pul töküb. Bəli. Vaqiyyətdə... Biz daha deyirlə, məsəl bu Əhməd İnəcətdən bir 5 tümən dəkətdən hesabdır. Bəli. Vəli də millətini zəhvədim deyəm ki, başı qatdı, bələ, o dəryası ölməyəcək. Siz ki bu məsələni bilirsiniz, lütfən, siz ki bilirsiniz məsələnin mahiyyətini, hamıya xəbər verin, fəaliyyəti silin, əlimizdən gələn eləyək. Mən təşəkkür eləyirəm sizdən, Mərənddən bir telefon daha qəbul eləyək, sonra qoşa çay. Sən yayım otağı bizi buraxan dəlbiyyün, eyb yoxdur, biz də varıq. Mərənddən buyurun lütfən. Alo. Bəli, buyurun lütfən. Salam, yazmıyor. Salamlar, Mərənddən eşidirik sizi. Alo, salam, yazmıyor. Çox sağ olun. Mərənddən bax, burada qonağımız var, yaxşı danışın. Buyurun lütfən. Yorulmayasınız, ağa. Sağ olun, təşəkkürlər. Bizim bir iki veyt yerimiz var, Fatihdə. Bəli. Maturkə və Yuru Qəhrəmanı. Maturkə və Yuru Qəhrəmanı. ما ملت قهرمان ترکیم. ما زاده سرزمین گرگیم. مرسیز تشکر لازم. Sağ olun, Qoşaçaydan olan telefon kəsildi, amma Tehrandan alaq. Buyurun, Tehrandan eşidirik sizi. Selamun aleyküm, Abad Bey. Selamlar, buyurun. Necəsin, qardaş, yaxşısan? Çox sağ olun, buyurun lütfən. Abad Bey, buyurursan ki, bu siz dəhk günü ki, mərdum çıxacaq. Bən. Bu mərdumun hamısı bir-birindən həmahəng deyil mənim qardaşım. Bən. Bu, onsuz da bir təzahürat günü deyil ki, sadəcə etiraz üçün çölə çıxıb, yeri gələndə də sözlü demək. Yəni, bu, budur. Bu, o ayın 13-də xiyabanlarda təzahürat yoxdur. Sadəcə o təbiət qoynunda, təbiət günüdür. Hamı da daha çox çıxsın. Bəli. Əslən, millətin həqqidir. Bəli. Əslən, siyasi bərnaməsi deyil. Bəli, doğrudur. Bu siyasi bərnaməsi, bu millətin həqqidir. Amma belə mütəssifanə, belə biz deyir, belə adamlar bununla təlim vurur. Mütəssifanə, biz deyir, adamlar ki, sərmayədardırlar, ya məsələn, var-varı, qoynu varı söylür, bunun fikrinə yetmir ki. Bu bədbəxt bina vardır ki, deyir, amma mütəssifanə millət həmahəngə bilənə bir deyir, qorxur. Valla, bilmirəm niyə qorxsun, millət, amma məncə qorxmur. Sadəcə məsələnin mahiyyətini başa düşmür bəlkə çıxmayanlar. Söz deməyin nə iradı var? Söz deməyin məsələsi yoxdur ki, bir dəfənin söhüşdük yoxumur, nəyə doğru yoxumur. Bəli, bəli. Amma mütəxəssislər milləti sıxıblar, millət qorxur, ilan vuran gəlir, Allah çatıdan qorxur. Bəli. O sistem olur millət, millət xətaxundur. Bəli. Çox təşəkkür edirəm telefonunuzdan. Çox təşəkkür edirəm. Sağ olun. Avropadan bir telefon daha, buyurun. Avropadan bir telefon. Bəli, buyurun lütfən. Alo. Bəli, buyurun. Salam, Əhməd bəy. Xoş verirsiniz. Rizadır. Mən də narazıyam. Hər vaxtınız xeyir, buyurun lütfən. Olur, sizlə bərabər. Bayramımızda təbrik edərdim. Qarşılıq. Yalnız xüsusiyyətlə bu Urmu gölünə görə mən də bu dostların düşüncələrini eşidəndən sonra özümə icazə verə bilmədim ki, sakit qalam. Bir məsadım vardı millətimdə, ya ürək dərdim vardı, paylaşmaq istəyirdim. Əziz bazı qardaşlarımız, bu bir dənə siyasi bir məsələ deyil. Bu bir dənə həyati, yəni Azərbaycan millətinin həyati bir məsələsidir. Bu bir dənə şəhərlini, ya kətlini, xüsusiyyətlə, yəni heç ilgiləndirmən bir məsələ deyil. Bu bizim tamam millətimizi torpağından köçmək məsələsidir. Millətimizi ölməyindən, yaşamağından söhbətidir. Burada nədən qorxmalıyıq? Həqiqətən son aylarda, ya deyə bilərim illərdə biz şahid olduq ki, Misirdə təhrir meydanında millət o mərkəz mübarizəni boşa qoymadı. Suriyədə Homs şəhərini görürük ki, elə bu gün də
bu milleti bombardıma edir Esad Beşer, millet mübadəsinə əl səhmir. Hələ orada azadlıqdan, demokrasiyadan söz gedir. Burada bizim milletimizin var yoxundan söz gedir. Yaşamaq haqqından söz gedir. Bizim öz torpaqlarımıza qalıb yaşamağımızdan söz gedir. Burada neden korkup ve merkezi ameliyatımız, yani merkezi mübarizamız ki Urmu Gölü'dür. Təfsirlə mən saytlarda şahid oldum ki, Təbrizdə demişler, El Gölü'nle Azərbaycan meydanı ve başka yerlerden millet çıkmalıdır. Bizim Urmu Gölü en azından 365 günden bir gün bizim mübarizə merkezimizin bir tane esas nöqtələrindən biridir. Biz oraya çökülməliyik, biz oraya toplanmalıyıq. Əvvəlin ki, hakimiyyət istədiyik ki, nüzurlarımız, güclərimiz parça-parça olsun. Biz orada mərkəziyyət bunu qərar vermişik ki, Urmu gölünü qurmağına görə çöl günü biz orada toplanıb və onu hakimiyyətə etiraz edəməliyik. Nədən qorxuruq? Tutub aparmaqdan qorxuruq. O edə ki, gözümüzün qabağında Ərəb milləti gəlir nə ölümdən, qorxmuş heç, balasını, namusunu ortaya qoyub bir daha mübarizəyə getir. Elə Misirdə təhrir meydanını boş qoymur. Biz nədən gəlmişik? Mən elə sizin də sitayda şahid olun ki, o bəyanə yayılmışı ki, üç yerə bölünür. Bunu elə hakimiyyət də bunu istəyir. Və əsas orada hərəkət bundan nə ibarət olur ki? Bunu mən oxuduma görə ki... Rıza bəy, mən sizdən bir xahiş edirəm. Bircə saniyə lütfən sözü saxlayın. Kəsildi, nonsuz da Bakıdan bir telefon alacaqdıq. Buyurun, buyurun. Lütfen bircə saniye saxlayın, Təbrizi tez alaq. Siz lütfen bağışlayın məni. Təbrizdən buyurun lütfen. Alo, mənəm. Bəli, buyurun lütfen. Aval, daha söz deyim size, yaxşı, Urmiyan bağlasında. Bəli. Biz bu Urmiya gölündə, yaxşı, bir de dövlətinin indi biz dərziq ki, çönəldik. Çönəld keçə bilirsin yanı mənə. Bəli. Biliriz da yani mən deyim. Onun hədəfi odur ki, oranı qurusun, yaxşı. Ona inananlar deyil, o hədəfi məziz yerlər. Qalıq üstübler gedirlər. Eynən öyrədə ki, qurusun, qurumasın, nə olur olsun. Məsələn, zayəndər odur deyək. 4 ay su gəlmədi, yaxşı. 4 aydan sonra indi məziz yerlər. Elə o CSFO-nun hamısından su gəlir, gedir. Məziz olur. Ora olur Farsistan, bura olur Azərbaycan. Bizim məmləkətimiz indi kullan üst-üstə faşizm dövləti. Faşizm dövlətinin digə aşılamaq əslən üst-üstə bir şey deyil. Fərq var. O məsələn, təribən üç ay bundan qabaq getmişdim Sistanı, Bəli Sistanı. O da oranın vəzi idi. Orada da bir göl qurutmuşlar. Yaxsı, olan eyninə gəlmir. Onlar fəqət birləşib bizdir. Amma Fars fəqət məntəqələrində hər yerdən su çəkirlər. Həm də Fars məntəqələrdən... Məsələn, bildirdə getmişdim şeyə, Əhvaza getmişdim. Əhvaza deyirlər ki, bizim suyumuzu məsələn Qətərə verirlər, sonra Kuveytə verirlər. Özümüz də burada məsələn isti su içirik. Mən belə eləyirik, elə eləyirik. Məndən bir belə. Çox təşəkkürlər. Biz qayıdaq Rıza bəy. Bəli, çox sağ olun. Qayıdaq Rıza bəydən. Buyurun, sağ olun. Sözü yarımçılıq qoyduq, bağışlayın. Xahiş edirəm. Əvvəl Zəyib, mən bir münasibət üzrə Güney Azərbaycandaydım. Həqiqətən, millətlə bəzilərlə danışdığımız zaman mən özümə ispat olurum ki, bizim millətimiz, əlbəttə saygısızlıq olmasın bütün millətimizə, amma üstə-üstə gəldiyimiz zaman milli düşüncədən çox-çox uzaqdır. Bir Fars hakimiyyəti, bir dənə şuar yayı burada. Millətlə mən danışdığım zaman ki, ay bazı, ay qardaş, bura buruyandan sonra düz səhv edək, o cür olacaq, belə olacaqdır. Deyirlər ki, Əhməd Nəcadın, yəni Faslar hakimiyyət söz verib ki, biz bu Urmu gölü quruyandan sonra, siz baxın bəzi millətin düşüncəsinə, biz bu Urmu gölünü qırı ilə dolduracağıq, baxın bu şayiata. Bu da bir yeni bir söz olar ki, günə seyfədə yayılır. Amma mən bunu iki qulağımla eşitdim. Biz bu Urmu gölünü qırı ilə dolduracaq ki, heç şəkildə bir duz səpilməyəcək torpaqlarınıza. Millət necə yəni özü bunu qəbul edə bilər ki, bizim milyonluq illik bir Urmu gölümüz qurmağına hazırdır. Yalnız o duz səpilməsin ki, hakimiyyət ki, bunu qurudur. Hakimiyyət bunu qurudur. Göl öz başına qurumur. Göl təbii şəkildən qurumur. Bunu qurutmağa hazırlıq edir. Yəni öz fikrində razı ki, bu duz bizim əkinçiliklarımıza səpilməyəcəkdir.
Axı bu Urmu gölü olmasa bizim orada təbiətimiz aradan gedəcəkdi. Bağ-bağçalarımız aradan gedəcəkdi. Orada yaşamaq haqqımız olmayacaqdı. Elə binalar, yəni şəhərlərdən köçüb gedib başqa yerlərdə yaşamağa məcbur olacaq. Hələ milləti anladılar ki, siz oturun yerdə, heç qorxmayın bu Günər Seyfar ya başqalarıdır ki, bu sözləri atırlar ortaya, bu göl qurursa, bu duz səpləcəkdir. Gölü qurudurlar, milləti hələ, milləti oturdurlar yerində ki, ümid verirlər ki, qorxmayın, bunu qoymarıq duz səpir. Bunu qırı ilə doldurarıq. Axı bu hakimiyyət, bazım da qardaşım, Urmu, Təbriz, Səlmaz, Solduz, çıxın elə qapizin qabağına. Sizin o küçəyizin bir çala çukuruna bir qayıtlıq bir qır doldurmur orada ki, siz salim yol gedəsiniz. Hər yan çala çukurdur. O qırı şəhərə gətirib təqdim eləməsin ki, millət rahat yol getsin. Necə gələ bilər? Milyardlar... Nə bilim, tonlar, onu mən miqyasını bilmirəm. Gəlsin, burada qırtırsın ki, bu duz bizim torpaqlarımıza səpilməsin. Ay millət, biraz aydın olun, biraz özünüzə gəlin. Bu Urmu gölü həqiqətən ölürsə, bütün Azərbaycan ölüb. Və bütün Azərbaycan bu şəkildə ölmür ki, bizləri qaçqın salmaq torpaqlarımıza, çözüb gedib Farsa daha kül olmaqdan, ya Avropa məmləkətlərinə səpilmək üçün orada daha biz torpaqlarımızı boşaldırıq. Bunu mən bilmirəm. Niyə millətimiz oturub da bunu hələ gözlüyü ki, bu göl qurusun ki, bunu gəlsin Əhməd Nəcət sülaləsi, gəlsin onu qırı ilə doldursun ki, bizim torpaqlarımıza duz səpilməsin. Duzu bizim canımıza, duzu bizim... Geçmiyimizə, duzu bizim millətimizin, duzu bizim vətənimizə boğazımıza tökərək görmürük. Hələ qırı da bir daha gözlüyü ki, qırı da töksünlər. Və bunu da aydın olmurlar ki, bu qırı da tutalım, hələ o söz duzu olsa da, bunu gətirib qırı töksəndən sonra yayda bu qızın o, qırın o səmmi iləri də şəkildə bizim millətimizə orada daha duzdan dəhşət vəziyyətə gətirəcəkdir. Buna nədən aydın olmur millətimiz? Bunun bir yolu var. Ne de ki, dəfələrdə də bu günlə seyfədə səslənib. Başqa bazı qardaşlarımız danışıbdır. Bunun yalnız bir yolu var. Bu fəlakətdən özümüzü qurtarmaq. O da millət küçələrə tökməlidir. Millət etiraza keçməlidir. Heç millətdən də əsik dəydik. Madagaskarda yaşayan bir millətdə dəydik. Tariximiz vardı. Və bunu həqiqətən şərəfli millətimiz icazə verməməlidir ki, Fars müsibəti bu müsibəti bizim başımıza gətirsin ki, milyonlar il bu torpaqda yaşadığımız millətimiz gəlsin bu Fars müsibətinin bir hərəkəti ilə torpaqlarını bıraxıb və Farsa daha qulluq eləməklə, ya bütün millətlərə qulluq eləməklə dünyaya səpələnsin. Məndən bu qədər yaşasın Azərbaycan. Mən də təşəkkür edirəm. Bakıdan bir telefon daha. Buyurun lütfən. Bəli, buyurun lütfən. Alo. Bəli, buyurun. Salamun aleykum. Salamlar. Yorum yasası. Çox sağ olun. Qutsuz yazılar. Mən də öz babamda Günas TV-ni və bütün millət Azərbaycanı burada salamlayıram. Və bayramını təbrik ərz edirəm bu millətə. Mən Bakıdan zəng edirəm, əslində özüm təbrizliyəm. Buyurun. Xidmətinizə ərz edeyim ki, Urmu gölündən bağlı istəyirdim bir danışam. O da budur ki, biz millət... İndi əsən o gölü əslində dolduralarda bizə heç mənası yoxdur. Çün biz gələk onu doldurmamışdan qabaq, onu qoruyub saxlamasının yolu bacaraq, başaraq. Bunun səbəbəsi onun doldurması düzdür. Hökumət bizə təhiyyə Urmu gölündən zülm eləməyib. Əslində hər ünvanda bizə zülm olunubdur. Biz əgər indi onu dolduraq. Doldurandan sonra bunu qoruyub saxlamasını bacarmasaq, heç nəyə yaramarıq. Bizim İndi nə mənə milli sərvətlərimiz var, nə mənə milli fikirlərimiz var, cəvanlarımız var. Hamısını elə bu cür Urmu gölünətə qurucuqlar. Həqiqətdə bizim millət bunu dəqiqən yerək bilməlidirlər ki, bizə nə xarç hökuməti. Hala mən əksərən bizim qonşu ölkələrimizə də hökumətlər bizə zülmlər eləyiblər. Həm dilimizi, varlığımızı, hər nə mənəmizi əlimizdən alıblar. Bizim iqtilat ya informasiya ki, biz deyirik, hala hər tərtib, bizi çox səti savaddan aşağı saxlayıblar ki, öz ərazimizi qoruyub saxlamalı hələ bacarmamışıq. Urmu gölü bir zat dəli onun müqabilində. İndi biz zələl uzayan qarşınaqları söhbət edirlər, qəbul da eləyirik. Amma əslində Azərbaycanın əsli məsələsi istiqlal məsələsidir. Yəni, əgər Azərbaycanın bu tarixdə, keçdər bu tarixdə, keçdər o tarixdə
belə zulmlara qoyublar ki, belə şəraitlərə qoyublar ki, siz məndən də yaxşı bilirsiniz, dəqiqən etibaratınız vardır ki, burada FAS rejimi nə həddə işləyib deyil, nə zəminədə istəyən bu söhbəti deyil xidmətlə. Bizim asıl mərahildə kərək özümüzü düzəltməyə, islah eləməyə, bilməyə və düşmənlərimizin haradan nüfuz eləməyini tapaq. Bizim söhbət indi bir dana Urmu gölündən getmir. Azərbaycanın hala neçə partiyə bölüklər, paramparan ediblər. Ondan da söhbət getmir. İndi əsən bizi bir vəziyyətə qoymaq istəyirlər ki, ondan da siz günlərə salmaq istəyirlər bizi. Bizi hakimiyyət, yəni hakimiyyət deyəndə farsı faşistdən söhbət gedir. Hakimiyyət bizi bir vəziyyətə gəlib çıxardır ki, həm millətimizi bu tayda, həm millətimizi o tayda bir dərcin qoyublar. Yəni bu əngizəhayı qələtiylə, küçəhayı qələtiylə bizim mərzimizə bir cür nüfuz ediblər ki, biz bir-birimizi tanımağa nələr aramız var, fasiləmiz var ki, hələ bir-birimizi tanıyaq. Qulağımızın dibində bir-birimizlə həmsə açıbıq eləmişik, qardaşlıq eləmişik. Yəni qanımız, canımız, namusumuz, malımız, hər nəmənəmiz biz bir-birimizi yaxşı tanıyamamışıq. Vəxti ki, bir-birimizi yaxşı tanımamışıq, biz Urmu gölü səhlidir, dünyaya alan sərvətimiz ola qoruyub saxlayamayacaq. Əvvəldə bir-birimizi biz yerə öz bir-birimizi tanıyaq, öz ərazimizi tanıyaq, öz vahid olmamızı tanıyaq, öz dilimizi tanıyaq, özümüzü tanıyaq, sonra eləyə bilək ki, ərazimizdən. İndi bir insanın qədimlər deyib ki, əgər ağlı olmasa, ağlın əlindən olsun, onun pulun əlindən olmaq nə var ki? Bizim indi öz valqiyyət hüviyyətimizi əlimizdən alıblar. Yəni, bizi bir şəraitə gətirib çıxardıblar ki, hala İranda hesab edənlər, bir dənə Azərbaycanlı gedir, xorumuz boğazından çıxır, bir kişi fəhləlik çərəfulu qazanmağa əhliyalda özünə. İndi bu gəlibdir, heç vaxt məsələn milliyyətin, hüviyyətin demirəm. Biz millət çox arıq millətdir. Orası da vardı. Yəni, bura təhqir eləyək millətimizi. O cürdə də. Vəli bu vəziyyət özümüz o həddə zəncə biliriz. Dünyanın o itilatından xəbərimiz vardı. Millətləri gətirirlər bir vəziyyətə çıxardırlar ki, millətlər bilir və bilgisin. İtilir. Yəni, o bədu bəttərin içində sən yeri bəttəri intihab eləsin. Elə bir şəraitə gətirib yetirirlər ki, bədə bəttəri üçün də bəttəri gəlir intihab eləsin. İndi bu pazarı siyasədə bizi gətiriblər. Azərbaycanda bir vəziyyətə qoyurlar ki, indi Urmu gölü fəhlidir. Bizi ondan da püskünə qoyurlar. Demirəm ki, millət fikrin dəyişsin. Mən belə danışmam da ki, millət fikrin dəyişsin. Əslində, səsim gəlir. Gəlir, bəli. Alo. Bəli, gəlir. Əslində, alo. Bəli. Mən ancaq bir sistem bir sual sorum. Amma hər halda dediyinizdə bir həqiqət var. Yəni bizim mentalitemizi dəyişdiriblər, özümüzdən uzaqlaşdırıblar. Amma indiki şəraitdə Urmiya gölünü nəcat verməsə ki, Azərbaycan gedir. Yəni biz bunu gözləyə bilmərik ki, millət oyansın, sonra gəlsin. Burada Urmiya gölünün nəcatı birincidir. O ləviyyət bunun üstündədir. Yəni, fikriniz var bu haqda? Qardaşım, bax mənə, mən qəbul edirəm. Allah səndən və televizyonundan və özündən razı olsun. Və Allah Əbülfəz Elçibəyə də rəhmət eləsin. Əbülfəz Elçibəyin vaxtında, Əbülfəz Elçibəy bu tay Azərbaycanda qiyam eləməsiydi. Həqiqət mənada Təbrizdə Azərbaycan həqiqətini əldən verirdi da, o cürdür. Yəni, millət nə qədər baxırıq, mən özüm Təbrizdə yaşayıram və özümdə görürdüm, dəyirəm bu mozuya da sahib edib. Millət uşağın evi farsı öyrətməyə gedir və farslaşmağa gedirdi, düzdür. Biz bunu qəbul edirik. Mən özüm, yəni, dəqiq yaxından bu televizyon açılandan 3-4 dəfə də zəng eləmişəm, danışmışam elə. E-mail də vurmuşam və izləyirəm də bu televizyonu. Hər cürə məsələn bunun danışıqlarını öz fikrimlə rəsad edir və kontrol edirəm. Əslində olur ki, çox vaxtım olmur bu bərnamiyə zəng vuram, danışam, eləyəm. Amma dəqiq bilirəm ki, nə mufid və amuzəndir bizim çarməmizdə, yəni bizim ölkəmizdə. Çox təəssüflə kəsildi. Biz bir daha sizdən eşitməyə çalışacağıq. Mərağadan bir nümrə alaq, sonra Təbriz. İnşallah Bakıda olan dostumuz yenidən zəng edə bilər. Mərağadan nümrə 2. Buyurun Hello. Lütfən. Bəli, buyurun lütfən. Alo, salam. Əhməd bəy, yormayasın. Salam, xoş gördük.
Alın yaxşıdır. Çox sağ olun. Ahmet Bey, ben sizin bir söz arz edeyim hizmetinizde. Buyurun. Şimdi benim de sesimi kolla Azerbaycan'da hamı eşidi. Ben. Xoğup. Şimdi bir gün zamandı. Bir gün zamandı şey xoğup. Şimdi Azerbaycan'da mütəssifane bir teyda çavanlar kaşını alıyor, gözünü alıyor. O faiz hayvatların xislətini götürüyor. Bu kaşını almayan, gözünü almayan adamlar da şey istiyor. Mesela söz deyən yolu gələ, yanında o bir... Bu əsbi yollar gələ, xoğup, hədəfə yetişə. O qarşılarına mütməyən olun ki, bunu deyilməyəcəkdir. Yəni, onlar heç vədə, onlar əcəməsindən bu işlərlə zədələməsələr. Müddəyət olmasalar, ha, hədəldir bu. Hədəldir. Amma mən sizə yəni, bütün hörmətimlə bir sözlə deyim ki, yəni biri cavandır, gəlir qaşını, bilirsiniz, biri məsələn qaşına baxır, tumar verir, burada bir problem yoxdur, məsələ o dərd deyil, o özünə nə qayrı, qıllı-mıllı qalsa yaxşıdır, yəni o da var da, yəni bu mollalar kimi olsa yaxşıdır. İstəyirəm, deyəm ki, yəni məsələ o deyil, məsələ budur ki, burada bir vətən gedir əldə. Bir söz də var idi. Bəli. İndi bilə, sən bir mobil, deyil, valla dədənin mıxbirliyin eləyik, qaydaş-qaydaşın mıxbirliyin eləyik, heç vədə Olar, imkanı var. Şah zamanı bundan pis idi. Şahı elə qovaladılar, Amerika'ya qədər paltarını götürüb qaça bilmirdi. Paltarsız qaçdı. Olar. Bundan da böyüyorlar. Bu... Olay, amma olay. Daha da olmasa ki, olmaz. Məcəni, ağa, indi Ermənistanla sözün bizim dərvaqə söz ya biz deyik. Da, Ermənistanla sözün ya bizim ilə indi qol gəlmək adımız var, da, xüsumətimiz var. Niyə gəlib torpağımıza? Ərəfələ, Ermənistan keşmər adında yoxdur, məxşədə şey olmuyor. Oya bizim öz toypağımızdır. Ha bak mesela Azərbaycan istəsə mesela oya həm deyilir mi? Özüm nəfər əvvəl gəlmə müdahalə bir qol gəlmə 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 gəlmə. Bəli. Qəbul edin. Zaten niyə? Çün mən bir qol gəlmə bir qeydət Azərbaycan Azərinliyi var idi qanımda. Bəli. Bir zaman o bir yanda muhbirlik olmaz. Heç vədə qoymaz mesela mən duyam gələm. Çünlə mən şahit mesela 5 min ki mən tapam bir də geçinəm. O da sabahlama cəlilə fəyələ 15 min, 20 gün bir ay sanalıya. Nə var yerin qəramətini o tələrik təsir. Məsələn, minnəy nəfər mənim kimin adam var idi. Amma sabahları Urmiya Gölü quruyandan sonra o 5 tümən də qazana bilməyəcəksiniz. Farsın qapısında nökər olacaq o, hamımız. O da var. O iş başdadır. Ha, bəs yaxşı da, bəs necə deyir? Adam gedir dərs oxuya, zəhmət çəkir ki, gələcəkdə pul qazansın. Biz indi istəyirik həm pul qazanaq, həm də zəhmət çəkməyik. Olmaz ki, vətənimizi azad eləmək üçün biz bir çox şeydən keçməliyik. Mən təşəkkür edirəm telefonunuzdan, çox sağ olun. Təbrizdən bir telefon daha qəbul edək. Təbrizdən, buyurun. Alo. Bəli, buyurun lütfən. Hər vaxtınız xeyir olsun, Əhməd bəy. Hər vaxtınız xeyir, buyurun. Sizə və cinazda zəhmət çəkənlərə hamısına uğurlar arzulayıram. Çox. Yeni ildə bütün Azərbaycan millətinə, Türk millətinə qutlu günlər və mutlu illər arzulayıram. Əhməd bəy, məndə bu Urmiya dəryasının gölünün mövzusuna qoşuldum. İndi bu dəryanın da qurumağı qəti olubdur. Yəni, mənim ağlıma bütün dünya bilir ki, yəni, dəqal Azərbaycanlar bilir ki, dərya quruyur. Ya, quruyubdur. Doğrusu quruyubdur. Mincə buna neynəmək fikirdir. İndi neynəmək ki, bu dəryanı necat verəsən, dirildəsən və o da yaşayan millətləri qoymayasan, köç eləyələr başqa faz şəhərlərinə. Bunun birinci yolu sivil və mədəni halətdə orada sakin o məhəllə, o məntəqədə, o rayonda sakin olan millətlər mədəni bir surətdə gərək sonralardan, fərmandarlardan əz edəyim, bunlardan asəqqəllərdən yığışala gedələr, məhsub yazalar, imzalayalar, götürərək, apararlar bu idarələr ki, o işə yetişəndilər, vəzarətin yürü kimin əz edəyim, idarəyə cəngəl, məhsəb, bücür-bücür yedərə iqdam edələr. Bu iqdamat nəticə vermədi, onda düşünmərdim, indi sabah yox, bir gün, 13-cü gün mərdim yığışacaqlara, parklara təhsillərini eləyəcəklər, girəm də nəhardan sonra orada olacaq, məsələn, yığışacaqlar bir şüa da verəcəklər, bəlkə də bir təxribat düzəldəcəklər, yaxşı bir iş görməyəcəklər, heç başqa bir dərslərə də vəziyəcəklər, bunların içində suçlanmaz olacaq, dərslərə də olacaq. Bunu bir nəfər, bir qrup, bir ərz eləyim, bilmirəm, biz tazıman bəlkə də məsuldur. Yəni, məsul lazımdır ki, burada gələk edə bu işin kişə dalına İranlıq olmasa, o məntəqədən olmasa başqa bir yerdən gələk edə bunu təqib eləyə, bu nəticəyə etişir. Nəticəsi də budur ki, qardaş, bunun qabağında
40 tane sert vurublar, suyun kabağını boğublar, derya kuruyor. Bu tabii bir şeydi. Azizim ben, bu deryanın suyu bir yerden temin idi, gelirdi. Kabağın cezasından derya kururdu, öyle bunu hamı bilirdi. Bunu devlet bilerekten kurudur. Belki de bu devletin içinde bir ağıllı adam oldu ki bu, bu sazımanın ya bu adamı ki ben ezelediğim böyle bir derbağı kuruğun şayet sözüne baka otura bir temmül ile bir fiç ile derya bir fiç ile yoksa otuzun kabağın kır sebbeyle erzeliyim. Oran nemen elemeyle otuzun kabağın olar meğer 160 kilometre uzunlukta bir mesri 50-60 kilometre yerinde getirsen sen bunu üstüne kır sebbesen kır özü bir tane engel olar o mentegada bir yol. Bunu eğer devlet hakikaten bilmir bu bir tane facia insan idi. İttifak düşmektedir. Eğer bilir, mutmain olun Mehmet Bey. Bunu bilerekten, kasten ve emden bu işi görür ki o milleti oradan köçürdü. Yani milleti köçürdü ki millet mecburdu köçmeye. Ben elan arz edeyim bu ne diyeyim? Tikap tarafında, Tikantepe'de bir çat bildireceğin ki şimdi diyeceği orada orada bir çirbundan kapatacağız. Şimdi de geliyordular. Bir halliye bizim de geliyordular. Geynerci adını bildirden hali olubdu. Kət kullan hali olubdu. Yəni bu işlerin nəticəsi bahis olubdu ki orada keşabəsi dahi olmadı. Kəndin əhli hamısı köstüləcəkdilər bu Tehranın haşiyəsində haşiyən işindilər. Kət də besab qaldı və əzili imamı xidmətinə hər imkanatda var idi, yol var idi, su var idi, bərq var idi, hər nəmənə var idi. Bunu da başlarını sağlaya bilmədilər, qulaq maskılar gəldilər. Dövlət belə bir şey, əgər vaqəm bilmir, istəyir belə bir ittifakçıya. Əgər də bilir, Əmdən istəyir mərdimi köçürdü. O sivil halda dedim ki, mədəni halda bir iki nəfər məsul işlə bunun qabağına. Bəlkə də gedib bir ağıllı adam da bununla danışdı. İşiklə saldı ki, o sədlərin sularını açdılar. Ağəlləşən yarısını açdılar, gəldi. Ya, göl qurumadı. Təşəkkür edirəm mənə bu vaxtı verdi, Zəhmət bəy. Çox təşəkkür edirəm. Əgər sizin fərmanınız yoxsa, mən... Çox sağ olun, çox təşəkkür edirəm. Biz də telefon qəbul eləyə bilmirik. Biz cümə axşamı, üzümüzdə olan cümə axşamı İranın Tacikistandakı sərmayə yatırtması haqqında mümkün olsa danışacağıq. İmaməli Rəhmandır fikir edirəm də, o, onun prezidentinin adı. İranın hesabına, onun dediyinə görə orada elektrik və ya bərq isqahları qurulurlar. İranın hesabına tamam Tacikistanın yollarını çəkiblər. İranın hesabına qatar yolları çəkirlər. Öz də gəlib deyir ki, ayrı məmləkətlər də bizim projədə şərik ola bilər. Bizim proje deyəndə o İranın projəsidir. Onun özünün heç bir şey yoxdur. Rəis Şurayı Əmniyyət Milli Cəlilinin, Səid Cəlilinin Tacikistanda nə iş ola bilər fikir eləyirsiniz? Bu da istəyir güya gedə ya gedibdir. Nə iş ola bilər? Bunların hamısı ayrı projenin bir hissəsidir ki, nə bilim, dəmir yolu adı altında gizlətmək istəyirlər. Bu da işin bir tərəfidir. Biz cümə axşamına qədər sizlərdən qayışımız budur ki, bu haqda kimin bilgisi varsa bizə göndərsin. Bildiyimiz qədər İranın öz içində də bir çox yollar çəkilir ki, yolların kənarlarında mağaralar qururlar, o mağaralar nizami yerlərdir və s. və s. Bu haqlarda da kimin bilgisi olsa bizə göndərmələrini xahiş edirik. Sabahın verilişinə qədər, yəni səşənbə gününün verilişinə qədər sizlərdən ayrılırıq. Yayım otağının icazəsi ilə biz vaxtımız keçib deyəsən, bəli, vaxt keçibdir. Sizlərdən ayrılıq da yayım otağı ilə savaşaq. Onun üçün bayramımız mübarək. Urmiya gölünün təzahüratına hazırlıqları yaddan çıxartmayaq. Urmiya gölünün etirazına hazırlıqları yaddan çıxartmayaq. Və 5 günün içində əgər hər bir fəal, hər bir Azərbaycanı sevən hər gün 5 nəfərə, 10 nəfərə SMS göndərə, 5-10 dənə bəyaniyəyə, 3-4 yerdə duvar yaza, hər yerdə Urmiya gölünün bəhsini aça, bu özü kömək eləyəcək. Odur ki, biz bu ili Urmiya gölü elan edən bütün soydaşlarımıza, təşkilatlarımıza təşəkkür eləyirik. Biz də bu il başqa illərdən daha çox Urmiya gölü haqqında söhbətimiz olacaq. Bizimlə olduğunuz üçün sağ olun, salamat qalın, Günəş TV-nə qalın lütfən.